Çoxumuzun içində bir cümlə yaşayır. Bir gün başlayacağım, bir gün arıqlayacağım, bir gün YouTube kanalı açacağım, bir gün başqa iş tapacağım, bir gün yaşayacağım. Amma problem ondadır ki, o bir gün çox zaman heç vaxt gəlmir. Buna psixologiyada təxirə salınmış həyat sindromu deyilir. İnsan elə yaşayır ki, sanki əsl həyatı hələ başlamayıb. Sanki hazırki dövr sadəcə hazırlıq mərhələsidir. Məsələn, pul qazanım, onda xoşbəxt olacağam. Arıqlayım, onda özümü sevəcəm. İdeal münasibət tapım, onda həyat başlayacaq. Özümə tam güvənim, sonra hərəkət edərəm. Uşaqlarım böyüsün, sonra özümü fikirləşərəm və illər keçir. Ən təhlükəli tərəfi budur ki, insan bunu normal hesab etməyə başlayır və o artıq yaşamağı yox, gələcəyə hazırlaşmağı həyat hesab edir. Bəs niyə belə olur? Çünki insanın beyni təhlükəsizlik istəyir. Yeni addım, dəyişiklik, risk bunlar beyində qorxu yaradır. Beyin isə deyir, biraz da gözlə, hələ hazır deyilsən, indi yox və sən gözləyirsən. Amma maraqlı bir paradoks var. İnsan çox vaxt hərəkət etməzdən əvvəl motivasiyanın gəlməsini gözləyir. Halbuki əksər hallarda motivasiya hərəkətdən sonra gəlir. Yəni əvvəl addım atırsan, sonra beynin uyğunlaşmağa başlayır. Bir çox insan həyatının nə vaxtsa yaşayacağını düşünür. Amma əslində həyatının məşq versiyasında, qaralama versiyasında yaşayır. Əslində isə ideal vaxt anlayışı çox vaxt illüziyadır. Çünki həyat düzələndən sonra yaşamırıq. Yaşadıkca həyat yavaş-yavaş düzəlir. Bəzən insan həyatını dəyişən şey böyük motivasiya olmur. Sadəcə çox kiçik bir qərar olur. Məsələn, 2 dəqiqə idman etmək, bir video paylaşmaq, bir iş müraciəti göndərmək, 10 dəqiqə kitab oxumaq. Kiçik addımlar beyninə belə bir mesaj verir. Mən artıq başlamışam. Və əsas sual da budur. Sən həqiqətən yaşayırsan, yoxsa sadəcə həyatın başlamasını gözləyirsən? Çünki həyat sonra başlamır, həyat artıq başlayıb.